zalim feda sen bişa. Tanıyamam seni Allah Allah. İki tarihinde Rosan Nova adında bir anonim yazdı. Bir dost, 20 yıldır uyuşturucu trafiğinde çalışan bir anonim yazdığı mesaj şöyle diyordu. Bay İpek Yolu, çalışmalarınızın büyük bir hayranıyım. Parlak, çok parlak fikirleriniz var. Bu mesajı kısa ve öz tutacağım. Siteyi satın almak istiyorum. 20 milyar yok uzmanda. Thank you.
sağım sola doğru bir kaçışma basılı su bu kadar. Yani öyle kaçıyorum, sonra biraz daha yürüyorum, okulumda gene kaçıyorum. Yani sadece güç olmam yeterli kaçmak için. Kaçmayı kolay yapmaya çalışmışlar hani ama aynı şekilde de hata yaparsam tek de öyle istemişler değil de yani tek de olur. Allah Teala'nın kəlamlarında var deyir. Bəzən məndəmdən təəccüb edirəm. Özünü hamıya borclu bilir. Bir dənə məndən başqa. Elə bilir ki, onun yaşayışında o adamın bütün belə dəxaləti var. Bir dənə mənim dəxalətim yoxdur. Elə bilir ki, hamıya borclu, bir dənə mənə borclu deyir.
Biz demirik, məsələn, daha filancası, gedək o filancasını dədə, niyə bizim dədəmizin yasına gəlir? Özü də iki dəfə gəlmişdi. İnsan borclu qalmaq istəmir heç vaxt. Yaxşı da şeydir. Pul borcu olanlar da qaytarsa, Allah köməkləri olsun, ha? Yaxşı şeydir. Madəm bu insanın xüsusiyyətdir, onda niyə görə Allaha borclu qalırıq? Özü də bilirsiniz də Allah aldı, qaytardın, qaytarıb özünə verəcəkdir. Mən yuqrizullaha qərzdən həsənən fə yuzaifəhulə. Elə dedi, təqribən elədir də, hə? O adam kimdir? Allaha borc versin, Allah da neçə bərabər qaytarıb versin ona. İstər pulundan, istər malından, istər əməlindən. Əməlindən 10 dənə qaytarır versin.